Meyxana elə bir sənətdir ki, görərsən ki, bir adamdan 6 aydır xəbər yoxdur. Bəli. Və 3 gün, 2 günün ərzində görərsən ki, o adam elə birdədir. Yəni bu... Ma bu gün üçün, ma bu gün gündəmdə kimdir bir? Mən bilirsiniz kim xoşuma gəlir? Kim? Aydın. O qəşəng oynayır, belə-belə. Tərviz. Tərviz Bülbülə. Tərviz Bülbülə. Buradan da salamlayırıq Tərviz Bülbüləni. Namiq Qaraçuxurlu yoxsa Tərviz Bülbülə? Niyə nə adı? Özüm. Özünüz. Özüm. Ay, tamam.